iyulun 24-də saat 22 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları həyata keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 tipli döyüş təyyarəsinin qara qutusundakı məlumatlar və uçuşun aparılması ilə bağlı digər texniki sənədlər mütəxəssislər tərəfindən təhlil edilərək öyrənilib. Qəzanın səbəblərinin müəyyən edilməsi ilə bağlı yaradılan aviasiya hadisəsinin araşdırılması komissiyasının gəldiyi son rəyə görə təlim məşq uçuşlarına cəlb edilən təyyarə qəzaya uğrama anına qədər döyüş qabiliyyətli və tam saz vəziyyətdə olub. Hadisənin baş vermə səbəblərinin öyrənilməsi onu da göstərib ki, təyyarə Xəzər dənizinə düşməzdən əvvəl havada yad cisimlə, quş və ya quş dəstəsi ilə toquşub və pilot xəsarət alıb. Qara qutudan əldə edilən məlumatlara əsasən pilot qəzanın qarşısını almaq məqsədi ilə təyyarənin idarə olunmasını bərpa etməyə cəhd göstərib. Lakin pilotun aldığı ağır bədən xəsarəti bunu mümkünsüz edib. Baş nazirin müavini Əli Əhmədov və Kənd Təsərrüfatı naziri İnam Kərimov bugün qiymətlərə nəzarət etmək üçün paytaxtda fəaliyyət göstərən bazar, supermarket və yarmarkada olub. Əli Əhmədov bazarda meyvə tərəvəzin qiyməti ilə maraqlanıb. Daha sonra marketdə və yarmarkada meyvə tərəvəzin və ərzağın qiyməti soruşulub. Baş nazirin müavini jurnalistlərə açıqlamasında bildirib ki, hər hansı süni qiymət artımına yol verən şəxslər və sahibkarlara qarşı qanuna müvafiq olaraq tədbir görüləcək. Ona görə də buna yol verənlər belə əməllərdən çəkinməlidir. Vicdanını itirərək məhsulun qiymətini həddən artıq şişirdirlərsə, onlar bu istəyini həyata keçirə bilməsinlər. Yəni vicdan çağırışı ilə vicdanını itirmiş adamları vicdanlı olacağına ümid eləmək çox çətindir. Sadəcə olaraq biz bolluğu, xidmət təkliflərinin sayının çoxluğunu təmin etməklə qiymətlərin aşağı düşməsinə nail ola bilər ki, bunun üzərində Ermənistanda etirazlar səngimir. Bu dəfə əsgər valideynləri Ermənistan Müdafiə Nazirliyi qarşısında etiraz aksiyası keçiriblər. Onlar hərbi hissələrdə komandirlərin övladlarına etdikləri təzyiq və işgəncələrə son qoymalarını tələb ediblər. Etirazçılar Ermənistan ordusunda özbaşınalıq və xaosun tuğyan etdiyini bildiriblər. Son 6 ayın statistikasına görə Ermənistan ordusunda qeyri-döyüş şəraitində ölən əsgərlərin sayı 33 nəfərə çatıb. Onlardan 14-ü hərbi hissələrdəki özbaşınalığa dözə bilməyərək intihar edib. Bunun nəticəsində əsgəri xidmətdən yayma halları artıb. Etirazçılar bildirirlər ki, Ermənistan Müdafiə Naziri onları qəbul etməsə, aksiyanı dayandırmayacaqlar. Qətl hadisəsi baş verib. Rayonun aşağı Quşçu kəndində yaşayan 49 yaşlı Rasim Məsimov mübahisə zəminində atası 83 yaşlı Müzəffər Məsimovun başına çəkiclə zərbələr vuraraq onu qətlə yetirib. İlkin məlumata görə hadisəyə atanın oğluna verdiyi təqaüd kartını geri istəməsi səbəb olub. Bu zaman oğulla ata arasında mübahisə yaranıb və nəticədə qətl törədilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılıb. Bədbəxt hadisə baş verib. Tərtər rayon prokurorluğunun məlumatına görə rayonun Azad Qaraqoyunlu kəndində 2 yaşlı Üzeyir Xəlilzadəni elektrik cərəyanı vurub. Körpə Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılıb. Ərazidə yanğın baş verib. Hadisə 20 yanvar adlanan ərazidə qeydə alınıb. Belə ki, quru otlaq sahənin alovlanması yanğının tezliklə ətrafa yayılmasına səbəb olub. Nəticədə alov müxtəlif diametrli ağacları yararsız hala salıb. Yanğın söndürülüb. Hadisənin hansı səbəbdən baş verdiyi məlum deyil. Sichuan əyalətində güclü yağışlar davam edir. Baş verən təbii fəlakət zamanı 4 nəfər həyatını itirib. Əyalətin Fövqəladə Hallar Departamentindən bildirilir ki, Tibet Sian Muxtar dairəsində 13 min insan çıxılmaz vəziyyətdə qalıb. 11 nəfər itkin düşüb. Onların axtarışları davam etdirilir. Bölgədən 30 mindən çox sakin və turist təxliyə olunub. Daha 13 min turistin köçürülməsi işləri davam etdirilir. Güclü yağışlar su, elektrik xətlərini və əyalətin iki bölgəsi ilə rabitə əlaqəsini kəsib, bəzi yollar isə bağlanıb. Fəlakət bölgəsinə 200-dən çox xilas edici gəlib. Bakıda Vabşon yarımadasında şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda gündüz 36-38 dərəcə isti olacaq. Abşeron çimərliklərində şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu 26-27 dərəcə isti təşkil edəcək. Azərbaycan rayonlarında hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gündüz 35-40 dərəcə isti, bəzi yerlərdə 42 dərəcə isti, dağlarda 23-28 dərəcə isti olacaq.